This remarkable day was attended by Azerbaijan participants, and we express our gratitude for their presence. Our students' determination, intelligence, and confidence in mathematics and English were truly inspiring. As the world's future leaders, Olympiad USA offers a unique international experience, fostering friendships and expanding horizons. We enthusiastically congratulate Azerbaijan students and look forward to seeing them next year. Azərbaycanlı şagirdlər Amerika Birləşmiş Ştatlarının Florida ştatında Miami Universitetində keçirilən Olympiad USA beynəlxalq final mərhələsində ingilis dili fənni üzrə uğurla çıxış edərək ölkəmizi yüksək səviyyədə təmsil ediblər. 5-10 Şagirdlərimiz ora gedərək ingilis dili fənnindən, bəzi şagirdlərimiz də riyaziyyat fənni olmaqla öz bilik və bacarığını nümayiş etdirdilər və bilik və bacarığını nümayiş etdirməklə həm də eyni zamanda öz həmyaşıdları ilə bir növ özlərini və ölkəmizi tanıtdılar. Birinci yarım mərhələdən qızıl, ikinci final mərhələdən isə gümüş medal qazanmışam. Mən getdim Amerikaya, ikinci yer tutdum. Mən fəxr edirəm ki, Azərbaycanı təmsil eləmişəm. Olimpiyada ikinci turu nisbətən çətin idi, amma mən bunu eləyə bildim və mən gümüş medal qazandım və 9-10 kateqoriyasında çoxlu uşaq var idi, amma mənim düşüncəmə görə gümüş medal qazanmaq çox yaxşı bir nailiyyətdir. Mən USA Global Olimpiyada ingilis dili üzrə birinci turda qızıl medal qazanıb və finalda Miami'də, Amerikada iştirak etmə haqqı qazandım. Bu təcrübə mənim üçün çox əla bir təcrübə idi, çox maraqlı, yeni dostlar edindim. Amerikada mən ingilis dilindən qızıl medal aldım ikinci mərhələsində və matematikadan mən bronz medal aldım. İngilis dilindən mən iPod ala bildim və o mənim üçün çox belə şad bir şeydir. Çünki mən təzə insanlarla tanış oldum, mən təzə müəllimlərlə tanış oldum və mən universitetə girmək üçün çox məlumat götürdüm və mən əminəm ki, bu məlumat mənə gələcəkdə girməyə çox kömək eləyəcək və mən bildiyim kimi orada 9 ölkə var idi və o birisi ölkələrdən xarici uşaqlarla da tanış olmaq mənim üçün çox fəxrdir.